Salam əziz tələbələr, 16 yanvar 2023-cü il tarixində master nömrə 1 tədris mərkəzi tərəfindən keçirilmiş ümumi sınaq 3-də istifadə edilən informatika suallarının izahını sizə mən kursun informatika müəllimi Əhmədli Künzəliyə təqdim edəcəm. Başlayaq 26-cı sualda. Aşağıdakılardan hansı multimedia tipli məlumatların paylaşımı üçün nəzərdə tutulmuşdur? Öncəliklə sualımız 13-cü fəslə aiddir və 13-cü fəsildə sosial şəbəkələr adlı bir qrupumuz var. Sosial şəbəkələr, qarşılıqlı münasibətlər, media mədəniyyətinin mübadiləsi, onlayn icmalar, kollektiv müzakirələr forumları, müəllif yazıları platforması və s. bu şəkildə qruplaşdırılmışdır. Ancaq bizə lazım olan multimedia məzmununun paylaşımı qrupuna aid olanlardır. Buna görə də əvvəlcə gəlin baxaq, bizə təqdim edilən variantlarda hansı proqramlar verilmişdir. LabPlanet qarşılıqlı münasibətlər üçün nəzərdə tutulmuş proqramlara aiddir və bu proqramlar multimedia məzmunlarının paylaşımını dəstəkləmir. Eyni zamanda MySpace-də qarşılıqlı münasibətlər üçün nəzərdə tutulmuşdur, multimedia məzmununu dəstəkləmir. Twitter müəllif yazıları platformasına aiddir. Cədvəldə də gördüyümüz kimi buna görə də D variantında çıxırıq. LinkedIn də qarşılıqlı münasibətlərə aiddir və multimedia məzmununu dəstəkləmir. Yalnız qaldı Snapchat multimedia məzmunlu məlumatların mübadiləsi üçün nəzərdə tutulmuş proqramlara aiddir. 27-ci sualda slayda hansı obyekti əlavə etdikdə Ribbon istifadəçi interfeysində yalnız format alət tabı yaranır. Uşaqlar, format tabı kombinasiyalı şəkildə bir çox alətlər əlavə edilərkən açılır. Ancaq bizdən yalnız formatı soruşur. Gəlin PowerPoint-də bunu tətbiq edərək baxaq. Əvvəlcə cədvəl əlavə edək. Məsələn, cədvəl əlavə elədik. Gördüyünüz kimi dizayn və layout tabı açıldı. Növbəti variantımız WordArt. Gəlin baxaq, WordArt əlavə etsək, hansı tab açılacaq? Gördüyünüz kimi WordArt əlavə etdikdə format tab açılır və elə bizə də lazım olan yalnız formatın açılmasıdır. Deməli, variantımız olacaq B variantı. Ancaq gəlin digər verilənləri də əlavə edək görək, hansı tablar açılır? Smart Art əlavə etdikdə həm dizayn, həm də format tabı açılır. Chartlar əlavə edildikdə hər üç alət tabı, dizayn, layout, format açılır və eyni zamanda Excel vərəqi avtomatik olaraq yaranmış olur. Ən sonuncu variantımızda isə bizə equation verilib, düstur. Düsturlar əlavə edilərkən isə gördüyünüz kimi dizayn və format tabı açılır. Bu səbəbdən də doğru variantımız yalnız formatın açıldığı Word Art oldu. 28-ci sualda RBC1 formatında təyin edilmiş seçimlər təsdiqlənərsə, silsilənin sonuncu həddinin yazılacağı xananın ünvanı və son həddi müəyyən edin. Öncəliklə, RBC1 formatı nədir? RBC1 formatı həm sətir, həm də sütunların sıra nömrəsi ilə verilməsidir. Məsələn, sizə R5C2 ünvanı verilmişdirsə, burada C kolum, yəni sütunun sıra nömrəsidir. Sütunun sıra nömrəsi 2 olan B sütunudur və sətrin sıra nömrəsi 5-ci sətir. Deməli, söhbət B5 xanasından gedir deyirik. İndi isə bizə verilən cədvəldəki fragmentə baxaq. Gördüyünüz kimi 1-dən 4-ə qədər diapazon seçilmişdir və 4-cü sütun iştirak edir son olaraq. Silsilələr yaradılarkən müəyyən tələblər qoyulur. Məsələn, silsilənin növü hansı istiqamətdə davam edəcəyi? Ros sətri üzrə davam edir, gross həndəsi silsilədir. Value dəyişmə həddimizdir. Stop value isə step value dəyişmə həddimiz, stop value isə son sərhəddimizdir.
Ancaq biz silsilələri qurarkən belə bir tələb qoymuşuq. Əgər diapazon seçilmişdirsə, biz diapazondan kənara çıxa bilmərik. Ona görə də bizim son həddimiz elə dördüncü sütunun birinci sətrində yerləşəcək. Yəni dördüncü sütun desək, dördüncü sütunumuz D-dir. Birinci sətirdir. Deməli D1 xanasına yerləşəcək son qiymətimiz və silsilə fərqimiz 3 hasilə dəyişəcək. 2-ni 3-ə vursaq 6, 6-nı 3-ə vursaq 18, 18-i 3-ə vursaq 54 olarıq. Deməli D1 xanasına 54 son həddi almış oluruq. Cavab olacaq C variantı. Daha sonra 49-cu sualda. Qeyd edilmiş tərifə əsasən informasiyanın xassiyyəsini müəyyən edin. Öncəliklə uşaqlar, informasiya bizim işimizə faydalı olması üçün müəyyən xassələrə malik olmalıdır. Tam olmalı, dəqiq, adekvat, aktual, aydın olmalı və s. Bu xüsusiyyətləri özündə saxlayan informasiya faydalı informasiya hesab olunur. Tərifə baxsaq, alınan yeni informasiyanın həmin anda onu alana verilən problemin həllində lazım olması deməkdir. Əgər bizə təqdim edilən variantlardakı xassələrin tərifinə baxsaq, görərik ki, informasiyanın tamlığı dedikdə onun bizi maraqlandıran verilənlər özündə cəmləməsini nəzərdə tutur. Bu tərif bizim tərifimizə uyğun deyil. Adekvatlıq informasiyanın işin real obyektiv vəziyyətinə uyğun olma dərəcəsidir. Bu da tərifimizə uyğun deyil. Etibarlılıq düzgün qərar qəbul etməyə imkan verən informasiyadır. Bu da bizim tərifə uyğun deyil. Dəqiqlik lazım olan siqnalları vaxtında ötürülməsidir. Bu da bizim tərifimizə uyğun deyil. İnformasiyanın qiymətliliyi dedikdə alınan yeni informasiyanın həmin anda onu alana verilən problemin həllinə lazım olması deməkdir. Cavab olacaq C variantı. 30-cu sualda. 30-cu sual say sistemlərinə aiddir və bizə X əsasdan say sistemlərinin cəmi verilmişdir. Gördüyünüz kimi heç bir tərəf onluq say sistemində verilməmişdir. Hər biri X say sistemindədir. Buna görə də X say sistemi olduğuna X əsasdan qüvvətlərin cəmi şəklində göstəririk. Gəlin əvvəlcə nömrələyək. Onluq say sisteminə keçid qaydasında olduğu kimi 1 vurulsun x əsasdan 1-ci dərəcə, 9 vurulsun x əsasdan 0-cı dərəcə, 7 vurulsun x əsasdan 1, 7 vurulsun x əsasdan 0 bərabərdir 9 x əsasdan 1 plus 0. İndi isə gəlin baxaq görək bizdə neçə x qalır? 8x plus 16 nəticəmiz olacaq 9x. Məlumlar bir tərəfə, məçhullar bir tərəfə keçirsək nəticəmiz olacaq x 16. Deməli bizim say sistemimizin əsası 16'dır. Bəs 16'lıq say sistemində ən böyük iki rəqəmli ədədin İkili say sistemindəki təsviri nəyə bərabərdir? 16'lı say sistemində ən böyük iki rəqəmli ədəd F və F'dir. Və biz demişdik ki, 16'lı say sistemindən ikili say sistemine keçərkən 8, 4, 2, 1 qaydasını tətbiq eləyə bilərik. Cəmdə hansılar iştirak edirsə, həmin mövqeyə 1, hansılar iştirak etmirsə, həmin mövqeyə 0 yazırdıq. 8, 15'in yaranmasına iştirak edir. 4, 2, 1. Yine eyni qaydayla her ikisi eyni ədəd olduğuna göre demeli bizim ədədimiz 8 dənə birden ibaret olacak. Cevap olacak A variantı. 31. sualda. 31. sualda qeyd olunmuş əmrin hansı kombinasiya ilə açılması mümkün olduğunu soruşur. Fragmentdə gördüyümüz kimi işarələnmiş hissə Task View düyməsini
Gösterir. Task View düğmesi tapşırık panelinin üzerinde yerleşir ve bize virtual iş masalarına eyni zamanda açık pencerelere bakışa imkan verir. Gelin indi bu kombinasyonların her birinin hansı funksiyonları yerine getirdiğini təyin edelim. Min Home düğmesi AeroShake funksiyasını yerine getirir ve aktif pencere istisna olmakla diğer pencerelerin her birini tapşırık paneline yığır. Deməli, A variantı aid deyil. WinTab düyməsi bəli virtual iş masalarına eyni zamanda da açıq pəncərələrə baxışa imkan verən kombinasiyadır. WinLock yəni kilitləməyi ifadə edir və bütün kompüteri kilit vəziyyətinə gətirir. WinShiftM yığılmış pəncərələri, yəni vəziyyət sətrinin üzərinə yığılmış aktiv pəncərələrin hər birini ekran boyunca açmağa xidmət edir. Windows isə aktiv pəncərələrin hər birini tapşırıq panelinin üzərinə yığır. 32-ci sualda aşağıdakı proqramlardan hansı servis proqramlarına aiddir? Servis proqramı ümumiyyətlə nədir? Servis proqramı sistem proqram təminatının bir qolu olub, kompüterin işinin daha düzgün idarə edilməsinə xidmət edən proqramlardır. Hansı ki, bu proqramlar işimizi daha da optimal vəziyyətdə aparmağa xidmət edir. Baxa görə hansı proqramlar servis proqramlarına aiddir. Servis proqramlarına aid olanlar diaqnostika proqramları, antivirus proqramları, viruslar və utilitlərdir. MacOS əməliyyat sistemidir. Baza proqram təminatına aiddir. Skandisk diskdəki səhvləri aşkarlamaq üçün xidmət edir və servis proqramına aiddir. Hamster arxiv proqramıdır. Hamster arxivlər də servisə aid olduğuna görə bu siyahıdadır. Solaris əməliyyat sistemidir və aid deyil. Ada instrumental proqramdır. Java'da instrumental proqramdır. Disk defragmenter optimal axtarışı həyata keçirmək üçün istifadə edilən proqramdır və bu da servisə aiddir. 3, 2, 3, 6. Cavab olacaq C variantı. Üçüncü sualda OCI modelinin hansı səviyyəsində informasiya bitlər ardıcıllığı şəklində ötürülür? Ümumiyyətlə OCI modeli nədir? OCI modeli açıq sistemləri ifadə edir və müxtəlif tipli verilənlərin ötürülmə şəraitinin tənzimlənməsinə xidmət edir. Bir neçə səviyyəsi var və fiziki səviyyə ən aşağı səviyyədir. İnformasiya burada bitlər ardıcıllığı şəklində ötürülür. Gördüyünüz kimi fiziki səviyyə haqqında bitlər ardıcıllığı şəklində ötürməni ifadə edir. Gəlin digərlərinə də baxaq. Məsələn, tətbiqi səviyyə. Tətbiqi səviyyə semantikanı təyin edir. Yəni, məntiqi səhvləri aşkar etməyə xidmət edir. Fiziki səviyyə bitlərlə ötürməni təşkil edir. Bunun haqqında artıq məlumat verdik. Nəqliyyat səviyyəsi iki qarşılıqlı əlaqədə olan sistemlər arasında informasiyanın etibarlı ötürülməsinə xidmət edir. Şəbəkə səviyyəsi paketlərlə ötürməni təmin edir. İnformasiyanı paketlərə bölür və bu marşrutun idarə edilməsini təyin edir. Siyahı səviyyəsi isə səviyyələr arasında dialoqun həyata keçirilməsinə xidmət edir. 34-də şəkildə göstərilmiş fraqmentin təyinatı nədir? Gördüyümüz fraqment View tabına aiddir və üzərinə vurduqda gördüyünüz kimi eyni sənədi yeni bir pəncərədə açır. Cavab olacaq cari sənədin yeni pəncərədə açılması, yəni C variantı. Ancaq digərlərinə də baxaq. Yeni Word faylı açır. Yeni Word faylını açmaq üçün fayl tabından New'dan istifadə edirik. Əvvəlcədən yaddaşda saxlanmış Word faylını açır. Bunun üçün fayl tabında Open'dan istifadə edirik.
Pəncərələri dəyişmək birindən digərinə keçid üçün. Bəli, bu da view tabında yerləşir, ancaq switch window alətinin funksiyasıdır. Açıq pəncərələri iş masasında yanaşı əks elətdirir. Bu isə arrange all alətinin funksiyasını ifadə edir. 35-ci sual. Alqoritmə aiddir və gördüyünüz kimi blok sxemlərlə təsvir edilmiş alqoritm verilmişdir. Bizə soruşur, aşağıdakı alqoritmin icrasından sonra S dəyişəninin nəticəsini müəyyən edin. Gəlin baxaq. Alqoritmin icrasında ilk öncə diqqət eləməlisiniz, sizdə nəyi soruşur? Yəni, son nəticə nə olmalıdır? Burada S yox, T, R. Digər verilənləri də soruşmuş ola bilər. Nə olsun ki, sonda çapa S-i verir? R-in qiyməti ilk olaraq 5-dir, T isə 0-dır. Biz həmişə alqoritmin icrasında son qiymətlərdən istifadə etməliyik. Yəni, R-in qiyməti bir dəfə dəyişibsə, artıq digər tənliyin həllində həmin son qiymətdən istifadə edirik. R 5-dir, T 0-dır, gəliri. R fərqlidir mi 20-dən? R 5 olduğuna görə hələ davam edirik. T-nin qiyməti 0-dır. Burada qeyd edək. T bərabərdir 0 plus 2 R. Yəni 10. Nəticəmiz oldu 10. R-in yeni qiymətini alırıq. R bərabərdir. R plus 5. Yəni 5 plus 5. 10-a bərabərdir. Gəlirik yenidən. R, yəni 10, 20-dən fərqlidirmi? Hə. T-nin yeni qiyməti 10, son qiymətimiz 10 idi, plus 2 vurulsun 10, R-in son qiyməti yəni. Nəticəmiz olacaq 30. R-in yeni qiyməti 10 plus 5 olacaq 15. Yenidən davam edirik, R fərqlidirmi 20-dən? Bəli, 15 fərqlidir 20-dən, ona görə T-nin qiyməti yenidən dəyişir. 20, daha doğrusu üzr istəyirəm, 30 plus 2 R, yəni 15 vurulsun 2. Nəticəmiz olacaq 60. R-in yeni qiyməti olacaq 15 plus 5, yəni 20. İndi bizdən yenidən soruşur, R 20-dən fərqlidirmi? Gördüyünüz kimi R-in qiyməti 20-dir. Yoxla davam edirik və S bərabərdir T, yəni 60 bölünsün 20. Nəticəmiz olacaq 3. Bizdən də S-in qiymətini soruşurdu. 3, yəni Y variantı. 36-da uyğunluğu müəyyən edin. Scanner SSD printer kimi qurğular verilmişdir. Scanner aktiv imkanları DPI-larla ölçülən daxil etmə qurğusudur və buna görə də gəlin baxaq görək variantlarda təklif edilənlərdən hansılara aiddir. Daxil etmə qurğusudur. Bəli, daxil etmə qurğusudur. 1-ə A uyğun gəlir. Eyni zamanda aktiv imkanları DPI-larla ölçülür. İkincidə, SSD RAM texnologiyası ilə hazırlandığı üçün HDD-lərdən 2-3 dəfə daha sürətlidir və xarici yaddaş qurğusudur. Deməli, tərifə uyğun olaraq 2-2-yə daha doğrusu B və Y uyğun gələcək. Üçüncüsündə isə, yəni printer xarici etmə qurğusudur, ayırt etməsi LPI-larla ölçülür. Xarici etmə qurğusudur var yalnız. Gördüyünüz kimi 1 AC, 2 BY, 3 isə D-dir. Cavab olacaq A variantı. 37-dən şəbəkənin qovşaqlarının birləşmə sxemi necə adlanır? 12-ci fəsildə biz topologiyalardan danışmışdıq və müxtəlif növlərini sadalamışdıq. Ulduz topologiyası, şin topologiyası, halqa topologiyası və s. Şəbəkələrin qovşaqlarının birləşmə sxemi həmin topologiyaları əhatə edir.
Məsələn, digər variantlara baxsaq, bizə verilənlərdə əslində nələr idi? Domen işçi stansiyalar və serverlərin digər adlandırılma formasıydı. Modem, modulyasiya və demodulyasiya qurğusudur. Protokol şəbəkələrin bir-biriyle qarşılıqlı ünsiyyət dididir. 38-ci sualda mətni bütövlükdə seçmək və sürətli mübadilə buferinə köçürmək üçün hansı düymə kombinasiyasına istifadə olunur? Baxaq A variantına. A variantı Ctrl-A ilə bütün sənədi seçir və sürətini mübadilə buferinə köçürür. Deməli, əslində doğru variant elə A'dır. Baxaq digərlərinə. Shift-Home. Shift-Home dayandığımız mövqeydən sətrin əvvəlinə qədər seçməyə xidmət edir. Ctrl-A da bütün sənədi seçir. B variantının xüsusiyyətləri bizim tələbimizə uyğun deyil. Ctrl-C surəti mübadilə buferinə köçürdür. Ancaq seçilmiş hissə olmalıdır ki, surəti mübadilə buferinə köçürsün. Əslində bizə lazım olan variantın tam əksi verilib burada. Shift-End dayandığımız mövqeydən sətrin sonuna qədər seçməyə xidmət edir və Ctrl-C də mübadilə buferinə surətini köçürdür. Ctrl-End sənədin sonuna aparır bizi. Ctrl-S isə sənədi yaddaşa verməyə xidmət edir. 39-da uyğunluğu müəyyən edin. Alqoritmə aiddir. Təsvir üsulları verilmişdir və onların xüsusiyyətlərini qeyd etməliyik. Təbii dillə təsvir, blok sxemlə təsvir, proqramla təsvir üsulu. Ən yığcam təsvir üsulu demişdik ki, proqramla təsvir üsuludur. 3-ə aid olacaq A. Ən əyani təsvir üsulu blok sxemlərlə təsvirdir. Kütləvi xassəsinin pozulduğu təbii dillə təsvirdir. Çünki hər kəs hadisələri və ya prosesi fərqli şəkildə şərh eləyə bilər. Ən geniş yayılmış təsvir üsulu yenə blok sxemlə təsvir üsuludur. Ən sadə təsvir üsulu da təbii dillə təsvir üsuludur. Cavabımız olacaq 1 C-Y, 2 B-D, 3 A. C variantı. 40-cı sualda Word 2010 mətn prosesoru üçün aşağıdakı mülahizələrdən hansı doğrudur? Faylların tutumuna həm də Options pəncərəsindən baxmaq mümkündür. Faylların tutumuna biz faylın özünün xüsusiyyətlərindən properties-dən baxa bilərik. Ancaq Options vasitəsilə Word proqramının parametrlərini dəyişə bilərik. Avtomatik mündəricatları yaratmaq üçün Page Layout Lentable əmrindən istifadə edildiyini qeyd edib. Bu variant da səhvdir, çünki Reference tabından Table of Content-dən istifadə edirik. Daha sonra sənədin sətirlərinin nömrələnməsi Insert tabından həyata keçirilir. Insert-də nömrələmə var, ancaq biz səhifələri nömrələyə bilərdik. Sətirlərin nömrələnməsi üçün Page Layout-da Line Numbers-dan istifadə edirik. D variantında tək və cüt səhifələrə verilmiş sərlövhələr Page Setup dialog pəncərəsindən istifadə etməklə fərqlənir. Bəli, dialog pəncərəsini açsaq, Layout hissəsində Different, Odd and Even, Different First Page seçimlərini görürük. Cavabımız olacaq D variantı. Y variantına da baxaq. Close əmri Word proqramını bağlayır. Close əmri cari sənədi bağlayır. Word proqramını bağlamaq üçün Exit-dən istifadə edirik. 41-ci sualda aşağıdakılardan hansı doğrudur? İkinci nəsil HEM-lərin element bazası tranzistorlardır, bəli tranzistorlardır. Yaddaş kimi perfokartlardan istifadə edilib. Perfokartlar yox, maqnit lentindən istifadə olunmuşdur. Mətni informasiyanın emalı mümkün olmuşdur. Bəli, digər hissələr doğrudur, amma yaddaş hissəsi yanlış verilmişdir. Buna görə A variantına çıxdıq. B variantında
Birinci nesil ehimlər böyük ölçüye malik olub, element bazası yarım keçicidir, yaddaş kimi magnet lentindən istifadə edilir. Burada da element bazası yarım keçicilərdir ifadəsi yanlışdır. Eyni zamanda magnet lentindən yox, yaddaş kimi perfokartdan istifadə olunmuştur. İkinci nesil ehimlər element bazası transistorlardır. Algoritmik dildən istifadə edilib, mətni informasiya emal olunub, aparat və proqram vasitəsi əlaqəli işləmirdi. Bəli, doğrudur bu variant. Əgər bu hissəni işləyirdi deyə versəydi, həmin halda üçüncü nəsilə aid olardı və səhv olardı. Ancaq inkarını verdiyinə görə C variantı doğrudur. 42-dən slayda müxtəlif fiqurlar əlavə etmək üçün hansı lent tabından istifadə olunur? Gəlin PowerPoint açaq. Əvvəlcə bizə animation haqqında verir. Animation slaydın obyektlərinə keçidin tətbiq edilməsi üçün istifadə olunmuşdur. Olunan tabdır, daha doğru desək. Və burada biz heç bir fiqur əlavə edə bilmirik. Digər variantlarda view. View görünüşdür. Biz burada görünüş rejimlərinə baxa bilərik. Eyni zamanda tor xətləri gizlədə göstərə bilərik. Yaxud da pəncərənin ölçüsünü, yəni miqyası dəyişə bilərik. Bu variant da doğru deyil. Home tabında, gəlin baxaq Home tabına. Bəli, Home tabında Drawings adlı lent qrupundan biz müxtəlif fiqurlar əlavə edə bilərik. Eyni zamanda bunu Insert tabından da yerinə yetirə bilərik Shapes aletlərindən. Ancaq gördüyünüz kimi bizə elə Home tabı verilib, Insert yoxdur. Ona görə də cavab olacaq C variantı. 43-də elektron cədvəldə Workspace əmri ilə yadda saxlanılan faylın genişlənməsini təyin edin. Workspace nədir? Uşaqlar, ola bilər ki, siz gün ərzində 5 dənə cədvəlindən hər dəfə işləyirsiniz. Özünüz üçün bir iş sahəsi yaradırsınız və Workspace adlanır bu iş sahəsi. Siz artıq bir kliklə 5 dənə faylı açabilirsiniz. Workspace-ində genişlənməsi Excel-V olacaq. Cavab olacaq A variantı. XLSX 2010 versiyanın genişlənməsidir. XLS 2003 versiya, XML, müxtəlif dillərin tətbiqi və s. Bir dördüncü sual verilən bazasına aid sualdır. Hansı obyekt ixtiyari verilənlər toplusunun əks etdirilməsi və çap olunması üçün istifadə olunur? Cədvəl. Şöyle, cədvəllər müəyyən mövzuya aid verilənlər toplusunu əhatə edir. Özündə verilənləri saxlayır. Sorğular. Yalnız bizə lazım olan verilənləri müəyyən edir cədvəllərdə və vacib informasiyaları bazadan seçməyə imkan verir. Formalar. Formalar müəyyən verilənlərin daxil edilməsi və onlara baxış üçündür. Hesabatlar. Hesabatlar müəyyən formada tətbiq edilən, yəni yaradılan, ixtiyari verilənlər toplusunun əks etdirilməsi üçün və çapı üçün nəzərdə tutulmuş obyektlərdir. Makroslar isə istifadəçinin standart əmrlərini qruplaşdıraraq istifadəsinə imkan verən obyektlərdir. 45-də səhifələrin və abzasların nömrələnməsi ardıcıllığını soruşur bizdən. Səhifələrin nömrələnməsi Insert-dən mümkündür. Page Number adlı alətdən. Digəri isə abzasların nömrələnməsi Home-da gördüyünüz kimi Paragraph adlı lent qrupunun alətindən istifadə edirik. Olacaq Insert və Home, yəni Y variantı. 46-da sabitlərə aid olanları seçin. Aksesin 4 növ sabiti mövcuddur. Biri null-dur, digəri false, true və boş dırnaq işarəsi. Null boş yazını ifadə eləyir, dırnaq işarəsi isə boş sütunu ifadə eləyir.
Digərləri bəs nələrdir? Gördüyümüz üçüncü variantda təqdim edilən null boş bir belə deyə, məlumatın ifadə olunmasına bənzəsə də iki lı ilə yox, bir lı ilə verildiyinə görə götürə bilməyik. Əslində, null 5-ci fəsildə demişdik ki, faylın adında, qovluğun adında istifadə edilə bilməyən adlar siyahısındadır. Name isə Excel-də görmüşdük və funksiyanın adına səhv qeyd etdikdə name səhvi verirdi. Cavabımız olacaq 1, 2 və 4. 47-də 47-ci sual qrafika məsələsidir və videoya aiddir. Öncəliklə, videonun həcminin hesablanması düsturunu burada qeyd etmişəm. Həcm bərabərdir. Ekran rejimi, yəni piksellərin sıxlığı, K kadr sayı, T davam etmə müddəti, N isə bir pikselin həcmidir. Gəlin baxaq, məsələ bizdən nə tələb edir. Uzunluğu 3 dəqiqə, həcmi 180 MB olan video informasiyanın ekranın 256.512 rejimində 16 kadr saniyə sürətə malik olduğunu bilərək bu video faylın neçə rəngçalarına ibarət olduğunu tapın. Bizə həcm verilib 180 MB-dır. Və davam etmə müddəti 3 dəqiqədir. Mən bunu saniyəyə çevirəcəm. Biz zaman parametri ilə saniyə ilə işləməliyik qrafika məsələlərində. Fiziki ölçülər 2 üstündə 8 və 2 üstündə 9. Hər birinin Çin qüvvəti şəklində yazsaq bizə daha asan olacaq. 2 üstündə 4 davam etmə sürətidir kadr saniyə və rəng çalarları, yəni N. Ancaq uşaqlar, rəng çalarları rənglərin içinin qüvvəti şəklində təsvir edilməsindən alınan N-i ifadə edir və ölçü vahidi bitdir. İnformasiyanın həcmi də bizə megabaytla verilmişdir. Deməli, biz bunu bitə çevirməliyik. Gəlin, elə burada yazaq. N bərabərdir. 180 megabaytı bitə çevirirəm. 2 üstündə 23-ə vururam. Bölürəm. 180 vurulsun. 2 üstündə 8, 2 üstündə 9, 2 üstündə 17, 21, 2 üstündə 21-ə. Bunları ixtisar aparsa 2 üstündə 2, yəni 4 qalacaq. Deməli, bizim bir pikselimizin həcmi 4 bitə bərabərdir. Əgər rəngçalarını tapmaq istəyiriksə, deməli 4-ü elə 2-nin qüvvətində yazmalıyıq ki, rəngçalarının sayını tapaq. Nəticəmiz olacaq 16. Cavab 16-ya bərabərdir. 48-də elektron cədvəlin C11 xanasında göstərilmiş düsturu, yəni bu düsturu C12 xanasına köçürdükdən sonra C3 xanasında alınan nəticəni tapın. Öncəliklə, düsturların köçürülməsi ilə bağlı bir neçə məlumata baxaq. Düsturlar köçürülən zaman sətir və sütun nə qədər dəyişirsə, köçürüldüyü hissədə, qarşı tərəfdə, yəni düsturda da eyni qədər dəyişir. Ancaq bir şərtlə, əgər mütləq ünvan işarəsi istifadə olunmuşdursa, həmin ünvan dəyişməyəcək. Gəlin burada köçürməni həyata keçirək. C11-dən 12-yə köçürdürük. Sütun dəyişmir. Deməli, B olduğu kimi qalacaq. Burada 11-dən 12-yə getmişik. Deməli, 12-dən də 12-yə keçəcəyik. Eyni zamanda mütləq ünvan hər ikisində verilib. A11-in həm sütun, həm sətir qarşısında. Deməli, bu artıq dəyişməyəcək. Əgər birində verilsəydi, həmin halda həmin o qarşısında mütləq ünvan işarəsi olmayan dəyişəcəkdir. Gəlin qiymətlərimizi hesablayaq. B12, B12-nin qiyməti 5-dir və A11-i çıxsaq, nəticəmiz olacaq 5 çıxılsın 3, yəni 2. Burada nəticəmiz B13, yəni 6 çıxılsın 3, nəticəmiz olacaq 3. Sonda isə C13 xanasının nəticəsini soruşur. C13-də funksiya average funksiyasıdır. Ədədi ortanın tapılmasıdır. Ədədlərin cəmini tapırıq və onların
sayına bölürük. Gördüğümüz kimi diapazon bize A11'den S12'ye kadar verilmiştir. Eğer size diapazon şeklinde, yani iki nöqtə verilmişdirsə xanalar arasında, deməli bu bir diapazon olduğuna görə onların aralığına yerləşən sütun da bu hissəyə aid olacaq. Ona görə də biz istifadə edəcəyimiz qiymətlər 3, 7. Dırnaq içərisində ondan istifadə edə bilmərik. Average dırnaq içərisində onu ədəd kimi tanımır. 5, 2 və 3-dən. Bunların cəmini tapsaq 3 plus 7 plus 5 plus 2 plus 3. Nəticəmiz olacaq 20. Average dediyinə görə 20-ni saya bölürük. 5-ə bölürük və nəticəmiz olacaq 4. 49-cu sualda 49-cu sual qovluqlarla bağlıdır. Qovluğun kontekst menyusunda olmayanları soruşur. Gəlin əvvəlcə baxaq, qovluğun kontekst menyusunda nələr var? Qovluğun kontekst menyusuna baxsaq, görərik ki, aça bilərik quick access-ə, yəni cəld müraciətə bəlkə də bilərik. Daha sonra arxivə ata bilərik, starta bəlkə də bilərik, send to eləyib göndərə bilərik, cut, copy, yəni kəsə və ya kopyalaya, shortcut-ını yarada, silə, adını dəyişə və xüsusiyyətlərinə baxa bilərik. İndi isə bizə verilən variantlara baxaq. Open this. Open this digər proqram vasitəsilə açmağa aiddir. Bu faylın xüsusiyyətidir. Deməli, bizə lazım olan variantların içərisində bir var. Send to gördünüz artıq, send to özünə aiddir. Refresh bu ekranın kontekst menyusuna aiddir. Deməli, 3-də qovluğa aid deyil. Create shortcut bəli qısa yolunu yarada bilərik. Özünə aid olduğuna görə götürmürük. Edit, redaktə biz faylları redaktə edə bilərik. Qovluqları yox. Ona görə 5-də bura aid olacaq. Open folder location bu qısa yolun kontekst menyusuna aiddir və əsas qovluğun yolunu açmağa xidmət edir. Deməli nəticəmiz olacaq 1, 3, 5, 6. 50-ci sualda uyğunluğu müəyyən edin. 13-cü fəslə aid sualdır və internetin baza protokolunu soruşur. İnternetin baza protokolu TCP IP-dir və TCP və IP-nin birləşməsindən yaranmışdır. 1-ə aid olacaq S. 2. Elektron poçtu göndərmə protokolu. Göndərmə üçün SMTP-dən istifadə olunur. 2 olacaq B. Elektron poçtun qəbul protokolu. Qəbul protokolu 2 dənədir. POP3, bir də IMAP. Deməli, 3-ə A və Y olacaq. Belə uşaqlar, sizə qarşıdakı sınaqlarda və qəbul imtihanında uğurlar, bol şans.